Salamettin, yaxın qadın qohumları kətdə danışırlar ki, Həbib xan gəldiyi bu işin başındadır və onun prezident axranasında işləyən belə deyirlər. Əmsi bu işin açıqlamağa qoymacaq. Mənim oğlumun qanını batıranmaq istəyənlər, kömək etmək istəyənlər, görün paraları ölsün, sümkləri tapılmasın, anaları ağlar qalsın. Kanalımıza müraciət edən Axsurayonu Cəlayir kənd sakini Rubiyə Zeynalova iddia edir ki, onun övladı Feruz Zeynalov, həmkəndlisi Salaməddin Əhmədov və onun ailə üzvü Zabul Dursunəliyev tərəfindən öldürülüb. Hadisənin yeganə şahidi Sıraca Əkbərov ifadə verəcəyini bildirsə də, 3 gün sonra o da Zabul Dursunəliyev tərəfindən qətlə edilib. O, sözü gedən şəxslərin cinayət məsuliyyətinə cəlb edilməməsinə səbəb olaraq bir neçə polis əməkdaşının adına çəkir və onlara Axsurayon polis rəisi Fəxrəddin Abbasovun havadarlıq etdiyini iddia edir. Təfərrüatlar video reportajda. Prezident İlham Əliyevə müraciət edirəm. Həm yerlimiz Salaməddin Əhmədov və onun ailə üzvləri Zabul Dursunəliyev əlbir olaraq oğlum Feruzu qətlə yetirmişdir. Bu hadisənin yeganə şahidi Sıraz Ələkbərova bizə gələrək bir həftəyə bizə məlumat verəcəyini bildirmişdir. Lakin 3 gündən sonra Sıraz Ələkbərov Zabul Dursunəliyev tərəfindən öldürülmüşdür. Oğlumun işini açılmamasına qoymayan polisdə işləyən Ədil Əhmədov birisi uşaqları Rəhim Əhmədov və Həbib Xangəldiyev bunların arxasında duran Axsurayon rəisi Fəxrəddin Abbasov. Salaməddin, yaxın qadın qohumları kətdə danışırlar ki, Həbib Xangəldiyev bu işin başındadır və onun prezident axranasında işləyən belə deyirlər. Əmsi bu işin açıqlamağa qoymacaq. Mənim oğlumun qanını batıranmaq istəyənlər, kömək etmək istəyənlər, görün paraları ölsün, sümkləri tapılmasın, anaları ağlar qalsın. Mən Azərbaycan Respublikasının prezidentinə və Azərbaycan hüquq mühafizəçilərinə müraciət edərək bu məsələnin həllini mənə kömək etmək xahiş edirəm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.